Ermənistanda Nikol Paşinyan hökumətinə güvən qalmır. Rəy sorğuları göstərir ki, ermənlərin baş nazirdən gözləntiləri puça çıxıb. Buna bir neçə səbəb göstərilir. Qarabağdakı 44 günlük müharibədə məğlubiyyət də Paşinyana olan etimadın azalmasında böyük rol oynayıb. Ermənistanda əhalinin yarısından çoxu baş nazir Nikol Paşinyana etibar etmir. Nüfuzlu Gallup International Sociology xidmətinin apardığı rəy sorğularına görə respondentlərin 54%-dən çoxu paşinyanın siyasətindən narazıdır. Əhalinin 53.7%i prezident Vəli Qəddariyanın, 64.2%i parlamentin, 57.7%i bütünlüklə hökumətin fəaliyyətindən narazıdır. Bildirilir ki, hakimiyyətə güvənin azalmasının əsas səbəbi Qarabağdakı uğursuzluqdur. İqtisadi yerilmə, ölkədə işsizliyin artması və korrupsiya hallarının hələ də töyən etməsi də dövlət orqanlarına inamı əhəmiyyətli dərəcədə azaldıb. Bildirilir ki, əgər növbətə bazar günü Ermənistanda növbədənkənar parlament seçkiləri keçirilmiş olsaydı Seçkilərdə olanların yalnız 15.6 faizi Paşinyanı rəhbərlik etdiyi Vətəndaş Anlaşması partiyasına səs verərdi. Onun əsas rəqibi olan keçmiş prezident Robert Koçaryanın Ermənistan partiyası isə cəmi 4.7 faiz səs toplamış olar. Əhalinin 23.5 faizi seçkilərə getməz. 30.12 faizi isə hələ kimə səs verəcəyini müəyyənləşdirməyib. Erməni politoloqlar isə bilir ki, Paşinyanın nüfuzunu daha dətirməsinə səbəb onun Rusiyaya arxa çevirərək Qərbə doğru meyl etməsidir yere yelməşdən Rusiyanın xarici işlər naziri Sergey Lavrov bəyan edib ki, hazırda Ermənistanı fəal şəkildə müdafiə edən qər dövlətləri Rusiyaya qarşı İrəvanla dost olmaq istəyirlər. Lavrov Rusiya bir telekanalının efirində bildirib ki, Moskvanın Ermənistanın xarici tərəfdaşlarına və dostlarına qarşı heç bir qərəzi yoxdur, lakin İrəvan da hesab edir ki, Rusiyalı diplomatın açıqlamaları ənənəvi bəyanatdan başqa bir şey deyil. Dağhteyratullayev ATV xəbər